Göygöldə bıçaqlanma hadisəsi baş verib. APTV-nin yerli bürosunun məlumatına görə, hadisə rayonun Mollacəlili kəndində qeydə alınıb. Rayonun Mollacəlili kənd sakini 1983-cü il təvəllüdlü Asim Niyazov bıçaqlanma diaqnozu ilə Gəncə şəhər Birləşmiş Xəstəxanasının tabeliyində Zülfüqar Məmmədov adına xəstəxanaya yerləşdirilib. Xəstə dərhal əməliyyat edilib. Bu gün 22 oktyabr tarixində təqribən 20 radələrdən vətəndaş bizə daxil olubdur. Göygöl rayonu Mollacəlili kəndin demək sakinidir. Niyazov Asim Zakiroğlu 1983-cü təvəllüd. Döş qəfəsinin və qarının kəsilmiş deşilmiş yaralanmasından. Deməli qarında olan yaralar qarın boşluğuna nüfuz etdiyi üçün təxirə salınmış əməliyyat aparılmışdır laparotomiya. Deməli bu zaman dalağın və köndələn çəmbər bağlısının dalaq əlinin zədələnməsi yaralanması aşkar olmuşdur. Müvafiq əməliyyat aparılmışdır, yaralar tikilmişdir. Hal-hazırda ümumi vəziyyəti orta ağırdır. Araşdırma zamanı məlum olub ki, 41 yaşlı kişini həm yerlisi Dəmir Nəbiyev aralarında yaranan şəxsi münasibətlər zəminində bıçaqlayıb. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, Elşad Səfər, APTV, Göygöl.